Onlar çox maraqlı bir təkliflə gəliblər bugün yanıma. Eşidər eşitməz dedim ki, qoy insanlar da bilsin. Çünki yenə deyirəm. Onlar həqiqətən xalqın sevimlisidirlər. Kimi görsəm onları soruşur məndə. Hər kəs səni çox sevir, bilirsən? Mən hədiyyənin əşidən bir şibet, balaca. Balaca. Dörd təkərli velosiped, yaxşı, onu da sən alacaq. Və bir təkliflə gəldilər. Həqiqətən ilk öncə gülümsədim, amma sonra alqışladım bu uşaqları. Nə desələr yaxşıdır? Bəli. Bilirsiniz ki, qucağımdakı Maksimdir, Saşadır və böyük qardaşları Vladikdir. Gəldilər, dedilər ki, biz adımızın dəyişməyini istəyirik. Öz adımızı dəyişdirmişik. Artıq dəyişdiriblər. Maksim bundan sonra kim olacaq? Mahmud. Mahmud olacaq. Eşq olsun Mahmuda. Eşq olsun. Mahmud seçib. Niyəsini soruşaram. Saşa dedi ki, mən bugündən etibarən kim olacam? Aha Mirzə olacaq. Çox da fərqli də bir ad seçib. Asan da çox da rast gəlinən bir ad da deyil. Maraqlıdır. Vladik isə tam fərqli bir ad seçib. Vladik kim olacaq? Kənan. Kənan müəllim olacaq. Yenə deyirəm, ilk öncə təbəssümlə qarşıladım. Amma sonra alqışladım bu fikirləri. Bu, bunların öz fikirləridir. Özlərini artıq belə təqdim edirlər. Bayaq mənə dedi ki, mən artıq Mahmudam. Niyə Mahmudsan? Adımı dəyişdirmək istəyirəm. Dəyişdirmək. Yaxşı, Mahmud kimin adıdır? Niyə xoşdadın Mahmud adın? Mənim adımdır. Sənin adındır, tamam. Niyə Ağa Mirzə? Haradan ağlına gəldi Ağa Mirzə? Mən müəllimənin oğlunun adıdır. Müəllimənin oğlunun adıdır. Allah necə də qiymətləndirirlər, dəyər verirlər. Niyə Kənan, Vladik? Kənanla xoşum gəlir, Kənan adlı. Addan sadəcə xoşun gəlir. Yeri gəlmişkən Ağa Mirzə deyəndə bizim gözümüzün qabanda bir Ağa Mirzə canlanır. Bizim meyxana ustadımız. Allah, biz getdik yenə. Meyxananı xoşlayırsan, Ağa Mirzəyə qulaq asırsan heç. Ağa Mirzə yaz, gör nələr çıxacaq qabağına. Və Vladikı bilər. Və bir də bir məqamı da deyim, sonra sağollaşım balaca qəhrəmanlarımla. Və adət ənənələrimizi çox yaxşı bilirlər. Mənə gəlb verdiyi sual nədir? Nə soruşdun bayaq məndən? Visibet. O, yox. Dedim, bugün neyniyə bilərik? Papaq məsələsi. Papaq attı. Papaq attı. Bugün ataq papağı, deyirəm ki, yox. Sonuncu çərşəmbə axşam atacaqsan, hesablayır. Üç gün sonra, deyirəm, yox, üç çərşəmbə keçəcək. Dördüncü çərşəmbədə artıq papaq atacaqsan. Yaxşı mı? Papağı da hara atacaqsan? Qapının ağzına qoyacam, qapını döyəcəm, qaçacaq. Qapını döyüb qaçacaq. Kimin qapısını atacaqsan? Qonşunun. Qonşunun. Sənə bir söz deyim. Ha. Harada olsan, gəl mənim də qapıma papaq at. Ha. Yaxşı mı? Zarafat edirəm. Mən papağı doldurub özüm sənə gətirirəm. Alqışlarla yola salaq. Mahmudu, Ağa Mirzəni və Kənanı.